Aya Hud suresi 120. Deyir ve kullen naqussu aleyke min enba'ir rusul. Allah Teala Hazreti Peygamber'e deyir. Peygamberlerin min enba'ir rusul, yani peygamberlerin haberlerinden kullen naqussu aleyke. Hamısını danışdıq sana ya çoxunu danışdıq sana. Ki biraz o şeydi de yani mümkündür kullun olsaydı bir başka mənada olardı. Kullan olanda bir başka mənada. Yani çoxun danışdıq ya hamısın danışdıq sana. Allah Teala Kur'an-ı Kerim'də Hud suresinin 120. ayəsində peyğəmbərə deyir ki, keçmiş peyğəmbərlərin, xəbərlərin hamısın ya çoxun nə edib danışdıq sana. Biz niyə məhərrəmliyi təkrarən edirik? Niyə biz Aşuranı təkrarən edirik? Biz niyə il boyu İmam Hüseyn əleyhissalamı əzda saxlayırıq? Təkrarı mərsiyələr deyirik, təkrarı sözlər danışırıq. İnnəl Hüseynə misbahül huda elə bir məclis yoxdur, elə bir il yoxdur, elə bir yer yoxdur. İmam Hüseynin adı gəlir, fəzilətindən danışırıq bu söz deyilməyə. Hər dəfə təkrar olunur, hər dəfə də insanlar onu eşidəndə elə bilir ki, birinci dəfə də eşidirəm. Hüseynun minni, ənə min Hüseyn onun kimi. Yaxşı, niyə bunu eləyirik? Allah Teala deyir ki, kullən nəqussu əleykə min ənba'ir rusul, peyğəmbərlərin, o dastanların, nağılların, hadisələrin hamısını sənə danışdıq. Niyə? Ma tusbitu bihü fuadəkə. Allah Qur'an-ı Kerimdə peyğəmbərə deyir, sənin qəlbivi möhkəmlətməkdən, səbat yaratmaqdan ötürü bunu neyin edir, sana danışdıq. Allah Həzrəti, baxın, Allah Həzrəti Peyğəmbər kimi bir şəxsiyyət ki, xilqəti aləmin səbəbi Peyğəmbərə görə idi. Yəni, hamımız bilirik də, o Meyrad gecəsində Allah Peyğəmbərə deyir ki, lovlaş, ləma xələqtul əflaş. Sən olmasaydın, kainatı yaratmayacaqdın, belə deyir. Həzrəti Rəsulullah ki, Allahın tam şəkildə hədəfin yerinə yetirib, 124 min peyğəmbərin seyyididir və onların elədikləri işlərin hamısını Həzrəti Rəsulullah yekunlaşdırıb, neyib, təhvil verib bu bəşəriyyətə, buna görə da Allah peyğəmbəri yaratmışdı. Həzrəti peyğəmbərin qəlbinə tutduğu yolda zərrə qədər şəkki şübhə nədir? Daxil olmamışdı. Quranda bəzi yerdə, ayələrdə deyir, məsələn, əgər sən şəkk eləyirsənsə, yaxşı, o əvvələn sözü Allah Teala kiməsə də deyir, kiməsə eşitdirir. Yəni, ay cəmat, siz şəkk eləyirsinizsə, siz şəkk eləyirsinizsə. İndi o təfsirləri də var onun hamısı yerində. Peyğəmbər zərrə qədər şəkk eləməyib. Nə nübüvvətində, nə risalətində, nə Allahın varlığında, nə də ona göndərilən vəhyin haqqı olmasında. Və biz də biz bilirik ki, Həzrəti Rəsulullah da heç vaxt belə səhlənkarlıq yadda eləməyib. Əksinə, Allah istəyəndən də daim Peyğəmbər artıq eləyib ki, Allah neçə yerdə Qur'an-ı Kerimdə deyib ki, özü əziyyət vermə. Ma anzəlnə əleykəli Qur'an əli təşqə. Taha surəsinin 2-ci ayəsi. Yaxcı, Qur'anı sənə göndərmə. Və ma əleykəlləl bəlaq. Sən çox narahat olma cinən. Sən çatdır cinən, qalan ilə işin yoxdur. Peyğəmbər deyirdi, o qanmaz ərəb başa düşmürdü, Peyğəmbər narahat olurdu. Peyğəmbər narahat olurdu. Əzizun əleyhimə ənüttüm Quran deyir. O siz nafərmanlıq eləyirsə, məsələn deyir Peyğəmbər sizə, üzr istəyirəm, o lori dildə deyərək qabırğa verirsiniz. Əzizun əleyhi. Peyğəmbərə çox çətindir bu. Hərisun əleykum. Cəmaat dünyaya, vara, dövlətə, dünya həyatına, ömrün çoxluğuna, malın çoxluğuna, nəyin çoxluğuna həris olduğu halda Həzrəti Peyğəmbər nə idi? Möminlərin, insanların hidayətinə həris idi. Bil möminin rəufun rəhim. Möminlərə mehriban idi, mərhəmətli idi, ürəyi yanırdı. Məsələn, danışırdı Həzrəti bu cəmaat, məsələn, Peyğəmbər elə bil ki, bu Allahın əmrini deyib bunlara keçib, gəlib görürdü belə, axı bu sözdən bunlar mütəəssir olmalıydılar. Biz məsələn, düzəlməliydilər. Gəlib görürdü məsələn, nədir? Bunlar yeni əvvəl danışdıqlarını danışır. Narahat olurdu, qəmgin olurdu. Biz Allah qur ayəni göndərdi. Fəla yəhsunka qolluhun. Onların sözləri səni qəmgin eləməz. Baxın, bunları danışmaqda bilirsiniz nə demək istəyirəm? Demək istəyirəm ki, Peyğəmbər bu idi. Yaxşı,
İndi Allah deyir, keçmiş peyğəmbərlərin, dastanların, nağılların sənə dediyim, manu səbbitu bihü fuadək, bu yolundan istəyirik sənin qəlbi, indi səbat yaradaq, möhkəmlik yaradaq. Yaxşı, təkrarən deyib də Allah Taala onları, təkrarən deyib, hamısını deyib. Yəni, məsələn, Həzrəti Musanın tarixini danışanda, ilə Həzrəti İbrahimdəkilərin də hamısı onun içində oxşarları var idi. Amma bunu da deyib, bunu da deyib özdə neçə yerdə? Peyğəmbərə deyir ki, istəyirəm qəlbim möhkəmlənsin. Yaxşı, sibat yaransın qəlbində. İndi yeri var Aşura təkrarlansın, təkrarlanmasın. İmam Hüseyin təkrarlansın, təkrarlanmasın. Yeri var biz bu məktə. Allah-u Teala nə deyirdi Peyğəmbərə Quranda? Həzrəti Musadan. Deyir, dedik ki, ged Firavunun üstünə, o tüğyan eləyib. Həzrəti Musa gəldi Firavunun üstünə. Ondan sonra Həzrəti Musa Firavunla biraz savaşdı. Quran deyir ki, məsələn, biz Firavunu onu qalib elədik. Həzrəti Quran deyir ki, bəni İsraildə Həzrəti Musa məsələn bu işləri gördü. Həzrəti İbrahim deyir ki, Nəmruda qarşı belə çıxdı. Yaxşı, ondan sonra Nəmrud belə elədi. Onu atdı ota. Burada ibrətamiz dərs götürməli yerlər var, özün nümunə və ülqu götürməli yerlər var. Plus da adam axı o işi görəni görəndə, eşidəndə, biraz da insan o daxilən, fitrətən nə olur? O işə marağı artır, mütəssir olur. O işə marağı artır, özü də neynir o işdən görsün. Allah-u Teala Musa ilə, Həzrəti Musa, Həzrəti İbrahim, Həzrəti İsa, Həzrəti İdris bunlardan danışıb Peyğəmbərə. Peyğəmbərə deyir ki, sənin qəlbi nədir? Möhkəmləndirməkdən ötəri bunları eləmişik. Yaxşı, indi baxın, İmam Hüseyn, Əli əleyhissalam deyir ki, mən bu tutduğum yolda ətəəssi min xəmsi nəbiyyin. 5 dənə, o səbr elədim, 25 il oturdum evdə. Deyir, 5 dənə Peyğəmbərdən təəssüs elədim. Kim məndən soruşsa ki, niyə 25 il oturdun evdə, mən 5 dənə Peyğəmbərin adını çəkərəm. 5 dənə Peyğəmbərin adını çəkirəm ki, onlar da mən getdiyim yolu getdi. Yaxşı, indi 5 dənə Peyğəmbərin xüsusiyyəti vardı Əli əleyhissalamda, yoxdur. Qərib şeylər var orada. Deyir, Allah-u Teala İmam Hüseynə 10 dənə özündən xasiyyət verib. 10 dənə Peyğəmbərdən xasiyyət verib. 10 dənə də Kəbədən xasiyyət verib. Yaxşı, indi yenə bayaqçı məsələ ilə, keçmiş peyğəmbərlərin məsələsi ilə müqayisədə bir şəxsdə ki, Allahdan 10 dənə xüsusiyyət var, peyğəmbərdən 10 dənə xüsusiyyət var, Həzrəti Rəsulullah kimi Əs-Səyyidül Mursəlinin 10 dənə xüsusiyyəti İmam Hüseyində var, Kəbədən 10 dənə xüsusiyyət var. Bunun təkrarında qəlbin sibatı vardır, yoxdur? Təbiidir ki, vardır. Ona görə biz təkrar eləmək, onlar ki, irad edirlər, niyə təkrardır bu? Və buna görə təkrardır. Bir, ikinci, Matus bütübihi fuadəkə və caəkə fi hazihi əl-həq və məuizətun. Bundan əlavə, biz bu keçmişləri sənə təkrar eləməkliyidə haq gəlir sənə. Yəni, haq bir az da tam şəkildə nə olur? Aydın olur. Tam şəkildə aydın olur və məuizətun. Bundan da əlavə, bu möizədir. Bu möizədir. Deyim, o möizəlikin çox danışmıram, onu özünüz bilirsiniz. Bu möizədir. Bəli, adam baxanda görəndə ki, bir nəfər durub ayağa, deyib, balamı da öldürsələr, haqdan dönməyəcəm, ailəmi də əsir eləsələr, haqdan dönməyəcəm. Nədir? Susuz da qalsam, haqdan dönməyəcəm, ac da qalsam, haqdan dönməyəcəm. Başıma nə müsibətlər gəlsə, bu zalıma biyyət eləməyəcəm. Bu, möizədir, möizədir. Qardaş, Həzrəti Rəsulullahdan bir dənə hədis var. Möizə barəsində deyir. Özdə bir dənə hədis var, deyir ki, insanın özündə neçə şey olmalıdır. Bir də ki, möizətin ən nəfsi, özünün daxilindən də vaiz olmalıdır. Özünün daxilindəki də vaizlik gərək qıraqdan bir enerji yıxsın, o daxildə yaransın. İnsan çörək yiyir, bədənində pi əmələ gəlir. Elə deyilə deyir. Nə bilim, meyvə yiyir, bədənində vitamin əmələ gəlir. Elə deyilə deyir. İnsan da gərək bəzi yerlərdən də cəsar varmayan. Bəzi yerlərdən qidalansın, onun öz daxilində vaiz əmələ gəlsin. Yaxşı. İndi həmin möizə barəsində deyir ki,
Və kəfə bil mövti vaizə. Həzrət Peyğəmbər deyir, möizə istəyirsiniz? Deyir, bəli. Dirilə ölüm sizə kifayət edir də. Ölümü fikirləşin. İndi baxın, adi bir dənə ölümü fikirləşmək möizə baxımından bizə kifayət edirsə, bizi möizə edirsə, bizi öyüd nəsihət edirsə, indi mən danışıram Kərbəladan. Deyirəm, bax, Hürri belə şəhid elədilər. Müslim ibn Əsəcəni belə şəhid elədilər. Həbib ibn Məzahiri belə şəhid elədilər. Əli Əkbər belə şəhid oldu. Əbəlfəz əleyhissalam belə şəhid elədi. O Südəməri belə şəhid elədilər. Özünə gör, kimlərdən danışıram? İndi adi bir dənə bir namazın ölməyi insan üçün möizə olanda, gör, indi onların özdə o formada ölməyi. Özdə o formada ölməyi. Yaxşı, bu möizədir. Quran deyir bunu. Və məuizətun və zikra lil müminin. Allah Teala Quran-ı Kerimdə deyir, bu ki, keçmiş peyğəmbərlərin dastanını danışdım sizə, bu müminlər üçün zikridir. Bu müminlər üçün nədir? Zikridir. Yaxşı, müminlər üçün nədir zikr? O peyğəmbərlərin başına gələn əhvalatlar. Kərbəlada olan hadisələrin, peyğəmbərlərin hamısının başına gələn əhvalatı yıxsın bir yerə, sən Allah Kərbəladakı müsibətə yetişir, yetişmir də.